Salam. Hoş gördük, əziz 6-cılar, 6-cı D sinifi və 6-cı B sinifi. Bugün ayın 25-i sizinlə Azərbaycan dili dərsindəyik, Zoom vasitəsilə və fəli vacib şəklindən söhbət açılır. Bildiyiniz kimi, baxaq neçə uşaq qoşulub, gözləyək, mövzu başlamamışdan gözləyək. Sizi qəbul edirik. Azim Əlmə, hoş gördük. Qoşulun, hələ mövzunu başlamayın, qoşulaq, gözləyək. Mikrofonları açmayın, sadəcə mən sizi görəndə biləcəm ki, neçə uşaq qoşulmuşdur. 6B, 6D. Mikrofonları açmayın sadəcə. Biz sizinlə başlayanda, hansı mövzudan başlayanda, mövzu danışılanda, sualınız olanda mənə deyəcəksiniz. Oldu. Bağlayın mikrofonu, zəhmət olmasa. Deməli, hamınız yenə xoş gəlmişsiniz. Yeni qoşulanlar üçün də salam. Deməli, vacib şəkli, fiilin vacib şəklindən danışacaq. Dünən biz arzu şəklindən danışmışdıq. Kim qoşulmayıbsa, yenə bugün şəkillər bitəndən sonra yenidən mən arzu şəklinə qayıda biləcəm. Yəni, vaxtımız oldu. Siz narahat olmayın ki, hansı fiilin şəklindənsə məlumatımız olmadı. Yox, o şəkildə, geniş şəkildə siz sual desəniz, mən ünvanlayacam hamıya cavabı. Oldu, başlayaq. Bildiyiniz kimi, fiilin aşağıdakı şəkilləri, əmr şəkli, xəbər şəkli, arzu şəkli, vacib şəkli, lazım şəkli, şərt şəkli. Bir nəfər mikrofonu açsın Nərmin. Desin ki, eşidilmək necədir? Lövhənin görüntüsü və eşidilmə. Bəli, bəli. Hə, bağlayın, bağlayın. Deməli, bu şəkildə. Yadınıza salın ki, fiil şəkilləri şəxsə və kəmiyyətə görə dəyişməlidir. Bu zaman şəkil əmələ gələcək. Əgər fiil tək və cəmdə kəmiyyətə, altı şəxsdə şəxsə görə dəyişməsə, orada şəkil əmələ gəlməz. İndi biz bugün vacib şəkilindən danışırıq. Əgər fiil şəkilləri yadınıza düşdüsə, pozun. Vacib şəkli. Vacib şəkli halın, hərəkətin, vəziyyətin, hadisənin gələcək zamanda vacibliyini bildirəcək. Gələcək zaman məzmunludur və hələ hərəkət baş verməmişdir. Sxemi belədir. Qeyd edin sizdə. Şərti olaraq sxemi belədir. Vacib şəkli bərabərdir. Fiil kökü və yaxud fiil. Üstəgəl. Fiil dedikdə həm sadə fiil düşünəcəksiniz, həm düzəltmə fiil, həm mürəkkəb. Bu sığdımı odur ki, fiil birinci komponentdir. Fiil bizim ilk komponentimizdir. Onun içinə sadə fiildən də vacib şəkli düzələcək, düzəltmə fiildən də vacib şəkli düzələcək, mürəkkəb fiildən də vacib şəkli düzələcək. Zəhmət olmasa siz mikrofonları bağlayın və lövhə hamı üçün aydın görünsün. Birinci komponent. İkinci komponent bizim əlimizdə olan malı şəkilçisidir. Malı. Malı, məli, malı iki. Bu bizim ikinci komponentimizdir. Lövhəni bağışlayın, çəkəcəm. Üçüncü komponent isə həmin vacib şəklinin özünə uyğun şəxs sonluğudur və yaxud şəxs şəkilçisidir. Orada yazıram. Şəxs şəkilçisi. Mikrofonu bağlayın. Mənzilin səsini dərsə salmayın. Kimi mikrofonu açıqdır, bağlasın. Deməli, üç komponent əmələ gəldi. Kimi mikrofonu açıqdı, bağlasın. Vacib şəkli yaratmaq üçün söhbət gedəcək təsdiqinlə. Vacib şəkli.
Həm inkarda yaranacaq, həm təsdiqdə. Hələ ki, söhbət vacib şəklinin təsdiqindən gedəcək. Deyil kökü sadə düzəltmə mürəkkəb, malı şəklisi ikinci komponent, üçüncü isə şəxs olunur. Bizim əlimizin altında bu üç element, üç detal olmalıdır. Ondan bir dənəsi olmasa, vacib şəklinin təsdiqini düzəltmək mümkün deyil. Məsələn, sadə fiil seçək, yaz fiilimiz. Yaz bizim birinci komponentimizdir. İndi nəyi əlavə edəcək? Malı. Birinci şəxsin təkində yam. Bu y nədir? Niyə bunu mötərzə, iki tərəfdə mötərzə daxilində yazdım? Hər iki tərəfdə də birləşdirici. Mayo. I sahib olduğu üçün, A da sahib olduğu üçün, bəli, bəziləriniz düz dediniz. Bağlayın, mikrofonları bağlayın. Bəli, bitişdirici samitdir. Mən yazmalıyam deyə bilmərik ki, mən yazmalıyam deməliyik, düzdür. Deməli, bir şəkil düzəldir. İndi bizdən nə lazımdır? Altı şəkildə təsdiqi işləyək. Burada mı? Sən yaz malı san bu, samit olduğuna görə daha yüya ehtiyac olmadı. O yaz malı. Çünkü kimsə qəbul etmək lazımdırsa qəbul edir. Tez-tez bax. Yazmalıdır. Gəlin burada. Mən yazaq. Sən yazaq. O yazaq. Nə oldu? Tək bitdi, düzdür. Tək. İndi cəmi başlayaq. Biz... Siz, onlar, biz, yaz, göynə yazmayaq, eyni olsun. Digər, biz, yaz, malı, yük, yenə bitişdirici samitdən istifadə etdik. Siz, yaz. Malısınız. Amma tələfizdə nə olacaq? Siz yazmalısınız. Onlar yaz. Malı. Dırlar. İndi yaşılma komponentlərimizi göstərək. Birinci komponent, ikinci və üçüncü. Göründüyü kimi, bitişdirici samit şəxs onluğunun payına düşəcək. Yenə birinci komponent, ikinci və üçüncü. Yenə, bunu siz bilməlisiniz. Ən çox mənə lazımdır ki, istənilən şagird, 6-cı sinifdə oxuyan şagird bilməlidir ki, vacib şəklini yaratmaq, vacib şəklinin təsdiqini əmələ gətirmək üçün onun əlində fiil olmalıdır, malı şəkilçisi olmalıdır və şəxs onluğu olmalıdır. Bu üçündən bir dənəsi olmasa, yaratmaq mümkün olmayacaq vacib şəklini. Tələffüzdə dırlar parçalanır. Bu şəkilçini dörd cür yazılır. Dırlar. O bizi sinifdə dərs keçəndə bunu demədim. Amma bizim bir sxem düzəldək. Altta bir sxem düzəldək. Və İndi siz, mənə bir şagird lazım olacaq bu dəqiqə indi. Əli zamanlı. Aç mikrofonu, Əli zamanlı. Zəhmət olmasa, şəxs onluqlarını çıxart. Eşidirəm, Əli. Aç mikrofonu, şəxs onluqlarını çıxart. An, əm. Onun üstünü nə yazacaq? 2, düzdür. Am 2. De. San 2. Düzdür. Dırlar. Dır 4. Düzdür.
Ög 4. Düzdü. Niye 4 oldu? Yani niye 4 oldu? Mesela biz etmeliyiz. Niye 4 oldu? Nuray Cefferli. Biz etmeliyiz, siz etmelisiniz, onlar etmelisiniz. Yok, açık saytlar. İki cür yazılacak A-E. Kapalı sayt ise dört. Düzdü Eyyub. Düzdü Eyyub. Aç mikrofonu. Kapalı saytlar ise dört cür yazılacak. Aferin Eyyub. İndi devam edirik. Bık dört. Çok düzdü. Devam et zamanlı Eli. Oray. Hiç kim bilmesin. Burada kalmışsan. Sığımız 4. Düzdü. Niye 4? Burada da kapalı saatlerde onlar 4 cür yazdı. Sonuncunu de. Dırlar 2. Sef dedin. 4. Onu tek tek de. Diller. Onan başla. Dırlar, dirler. Onu da yazar. Teşekkür. Bu sizin sisteminizdir. Elçin Mamedov, aç mikrofonu. Elçin Mamedov, mikrofonu aç. Elçin, düzeltme fiil seç. Fiil sende yaxşıdır. Düzeltme fiil seç. Vacib şərtinin təsdiqində. Başlamaq fiili seçə bilərsən. Ondan sonra daramaq fiili. Ondan sonra otarmaq fiili. Buyur. Altı şəxsdə dəyiş. Aç mikrofonu. Elçin sesini işitirin. Elçin aç mikrofonu. Ben deyim. Yok, Elçin aç mikrofonu. Ben deyim, ben. Buyur. Elçin de ses alınmadı. Azer açsın, Azer Kerimov mikrofon. Ben. Buyur. İnkar şaşkında. İnkar şaşkında demeliyim. Yok, inkarı hele geçmemişim. Azer, sakin ol, mikrofonları bağlayın. Azer, otarmak fiilini tesbikte. Ben okumalıyım, sen okumalısın. Sade fiil yok, okumalıyım sade fiildi. Bana düzeltme fiil lazımdı. Ben deyim. Yok, Azer, otarmak fiili. Ottan düzelen otarmak fiili. Başla. Sen otarmalısan. Düzdü. O otarmalıdır. Düzdü. Biz otarmalıyık. Düzdü. Siz otarmalısınız. Onlar otarmalısınız. Yoksa sız? Sınız. Sınız yazılacak. Sız deyilecek. Düzdü. Onlar otarmalıdırlar. Düzdü. Teşekkür. İndi mürəkkəb fiil lazımdır mənə. Mənə mürəkkəb fiil lazımdır və mənə Nərmin lazımdır. Aç mikrofonu Nərmin. Kəşf etmək fiilini. Mən kəşf edirəm. Sən kəşf edirsən. Mən bir şəkli düzəltdin. Sxemi unutma. Sxemi yazmışsan. Mən getirdirəm. Mənə deyim. Mənə səs gəlmir, yaxşı. Hamı mikrofonu keçirsin. Nərmin, başla. Kəşf etmək fiilini. Bəli. Yoxsa... Bəli, kəşf etmək. Mən kəşf edirəm. Qızım, malı şəkilsin. Vacib şəklinin üçün sənin komponentin malı şəkilsin. Mən kəşf etməliyəm. Sən kəşf etməlisən. O kəşf etməlidir. Biz kəşf etməliyik, siz kəşf etməlisiniz, onlar kəşf etməlidirlər. Təşəkkür, düzdür. Hamı mikrofonu bağlasın. Sakin. Mikrofonu bağlayın, kimin mənzilində açıqdırsa bağlasın. İndi keçirik vacib şəklinin inkarına. Baxın, bu lövhədə hər şey sizə məlumdursa, lövhəni bozaq. B
beytlərinizi seçdiniz, götürdünüz. İndi maraqlıdır ki, vacib şərtlərin inkarı necə düzələcək? Məsələ bundadır ki, əziz şagirdlər, vacib şəklinin inkarı iki üsulla düzələcək. Həm mə şəkilçisi vasitəsilə, həm də deyil hissəciyi vasitəsilə vacib şəklinin inkarını yaratmaq üçün əlimizdə iki üsul olacaq. Həm mə inkar şəkilçisi. Qeyd edim ki, uşaqlar, mə inkar şəkilçisi də qrammatikdir, malı şəkilçisi də qrammatikdir, şəxs onluğu da qrammatikdir. Vacib şəklini yaratmaq üçün əlimizdə olan komponentlərin hamısı qrammatikdir. Yazırıq. Sxemi yazın. Mən deyə bilərəm. Heç nə deyə bilməzsən. Hələlik sən dinləmə mövqeyindəsən və qeyd etmə mövqeyindəsən. Vacib şəklinin inkarı bərabərdir. Fiil üstə gəlinsin. Ma üstə gəlinsin. Malı üstə gəlinsin. Şəxs şəkilçisi. Sən demə, vəziyyət nisbətən çətinləşdi. Bir komponent, iki, üç və dörd hissə əmələ gəldi. Dəstəkin düzəltmək üçün bizə üç hissə kifayət idi. İndi isə bizə lazımdır. El, kökün, yenə sadə düzəltmə mürəkkəb. Ma, mə və yaxud m inkar şəkilçisi, malı şəkil şəkilçisi və şəxs şəkilçisi və yaxud şəxs donluğu. Məsələn, mən getməməliyəm. Lövhəyə diqqətlə baxın. Fəil kökü, mə inkar şəkilçisi, məli və şəxs onluğu. Mənə lazımdır ki, uşaq bu hissəni bilsin. Bu hissəni bilən uşaq fəilin vacib şəklini, inkarını. Desək ki, mə vasitəsilə düzəlt, uşaq düzəldir. Davam edək. Asiman. Asiman. Aç mikrofonu. Düz dedim adını. Zümrüt. Asiman. Asiman, seçəcəksən gülümsəmək fiilini. Mən Bəli. Mən gülməmək. Düzdür. Mən gülümsəmək. Elə gülümsəməməliyəm. Git götür aşağı. Mən gülümsəməliyəm. Sən gülümsəməməlisən. O gülümsəməməlidir. Düzdür. Biz gülümsəməməliyiz. Siz gülümsəməməlisiniz. Sonuncu. Onlar gülümsəməli. Düzdür. Biraz çətin fiil də düzəltmə. Ona görə də belə oldu. Əyyublə sual cavab elədik. Zeynəb. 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 Bəli. Zeynəb, mürəkkəb fiil seçirsən? Bəli. Aha, başla. İnkarında düzəlt. İstənilən qulaq asmaq. Və yaxud başqa bir fiil. İstənilən fiili seç. Mürəkkəb fiil yadına düşmədi. Yox, sadə fiil mənə lazım deyil. Mənə mürəkkəb fiil lazımdır. Sakit olun. Mən deyim. Yox, özü deyəcək. Mən sənə kömək edeyim. Mən sənə kömək edeyim. İndi başqa bir istənilən bir fiil. Yaza bilmək, qaça bilmək, ağlaya bilmək. Üstə bilmək fiili mürəkkəbdir. Mən əl üzünü yıxanmalıyam olar. Atılıb düşmək fiilini seç. Mən atılıb düşməməliyəm. Sən atılıb düşməməlisən. Düzdür.
Biz atılıp düşmemeliyik. Siz atılıp düşmemelisiniz. Onlar atılıp düşmemeliler. Düzdür. Xədicə, eşidirsən məni? Yazmaq fiilini, Xədicə, deyiş. Yazmaq fiilini. Yazmaq fiilini. Yox fiilini. Yazmaq. Yazmalıyam. Düzdür. Sən. Bir söz çöktü. Aynı şəxsdə deyiş, Xədicə. Əlim, mən yazmalıyam. Sən yazılsan. İnkar da. Mən yazmalıyam. Düzdür. Sən yazmamalısan. O yazmalıdır. Yazmamalıyam. Siz yazmalınız. Yazmamalıyam. Onlar yazmamalıdır. Düzdür, aferin. Yazmalılar. Yaxşı. İndi gəlin, getmək fiilini sizinlə birlikdə dəyişin. Yazın. Mən yazdıqda siz də qeyd edin. Sən. Mikrofonu bağlayın, mənzilin səsi gəlməsin. Sən. Kimin mikrofonu açıqdır, bağlasın. Sən getməməlisən. Mən dedim axı, kimin mikrofonu açıqdırsa bağlasın dərsin gedişində. O. Yazırsınız, o getməməlidir. Mən getməməliyim, sən getməməlisən, o getməməlidir. Bu, nə oldu? Tək bitdi. Təki bitdi. İndi keçirik cəminə. Biz, siz, onlar. Biz getməməliyik. Siz getməməlisiniz. Sonuncu, siz də qeyd edin, vaxtımız getməsin. Burada yerim çatmadığı üçün yazdım burada. Mən getməməliyəm, sən getməməlisən, o getməməlidir, sən də biz getməməliyik, siz getməməlisiniz, onlar getməməlidirlər. Bu şəkilçini yer çatmadığı üçün yazdım. İndi komponentlərə bölək. Ən çətin işimiz fel, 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 fel. Hamısı nə oldu? Birinci komponent. İkinci, inkar, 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 inkar və inkar şəkilçisi. Bu şəkildə beyninizdə formalaşsa, işiniz asan olacaq. Üçüncü komponent, vacib şəklinin şəkil şəkilçisi və qrammatikdir. Üçüncü komponent, malı, məli. Hamısında mal. Dördüncü komponentimiz isə hamısında nədir? Şəxs sonluğu. Bu oldu vacib şəklinin manan olan inkar cədvəli. Biz bir feili ma ilə inkarda vacib şəklinə görə dəyişdik. Nisbətən qalxızacağım. Kim nəyi bilmədisə, kim nəyi başa düşmədisə sadəcə əlini qalxısın. Və mən okey deyəndən sonra açıq. Mikrofonu. Mən kim nəyi başa düşməmədisə əlini qalxısın, mən okey deyəndə mikrofonu açsın. Bir Yusif. Aç mikrofonu. Məmə, burada üçüncü şəxsin təki ilə cəminə eyni şəkilci qoşulur. Yox, o getməməlidir, burada dirdir. Dur, dir, dur, dur. Amma burada isə durlar, dirlər, durlar. Amma üçüncü şəxsin cəmində dur işlənsə, yenə də səhv olmayacaq. Bəs. Mümkündür. Durlar, dirlər, durlar, dirlər də mümkündür. Mən sizin səsinizi eşitdiyim üçün çox şadam. Hamınızın sifətini görmək, səsinizi eşitmək mənə çox xoşdur. Və aktiv olun. Bunu mağla olan şəkli pozaq mı? Hamı qeydini seçdi. Qeydini
seçməmişdən əvvəl Günel'lə, İsmail'lə danışdıq. Nam Nərminlə danışdıq. Əli Zamanlı, Xədicə. Məhəmməd. Məhəmməddir bu. Məhəmməddir. Məhəmməd, aç mikrofonu. Məhəmməd, mikrofonu aç. Bəli, məmməd. Məhəmməd, mənə inkar şəklinin şəxs sonluqlarını çıxart. Yalnız mənə şəxs sonluğu lazımdır. Buyur. Əgər Məhəmməd çətinlik çəkəcəksə, Gülay desin. Gülay. Mən deyim. Gülay. Kimdir Gülay'da? Adı mən orada Gülay oxudum. Kimdir o? Buyur, buyur. Kimdirsə şagird hansıdır? Buyur. Adın nədir sənin? De. Gülay yazılan adam kimdir? Oğlan uşağıdır. Kimdir şagird? Kimdir? De. De oğlum. Kim şəxs onluğunu çıxarda biləcək? Məryəm, Məryəm, eşidirəm deyə, qızım. Məryəm, eşitdim. Am. Düzdür. İkisini də deyə, qızım. Am, am. Am, am. Sən, sən. Düzdür. Dır, dir, dur, dür. Düzdür. İ, ıq, ik, uq, ıq. Düzdür, qızım. Sınır, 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 sınır. Düzdür. Dürlər. Düzdür. Məryəm, bu şəkilçilər leksikdir, yoxsa qrammatikdir? Qrammatik. Düzdür. Hansı şəkilçinin tələffüzü fərqlidir? Sınır, sınır. Düzdür. Təşəkkür. Bağla mikrofonu. Çox sağ ol. Geçirik, deyil hissəciyi ilə. Hamıya hər şey aydındırsa, hamı öz qeydini seçibsə, mən lövhəni pozmalıyam. Vaxt məhduddur və deyil hissəciyi ilə inkar şəkli hələ qalır. Sistem düzəltməliyik. Vacib şəklinin inkarı deyilmə. Bərabər fiil kökü. Mən də sizinlə birlikdə yaratmağa çalışacağım. İkincisi, ikinci. Vacib, bir də nə idi? Amma ikincisi də mövcuddur. Vacib şəklinin inkarı bərabər fil üstə gəlinsin. Daha ma yoxdur. Malı, malı keçdi əvvələ. Malı məli. Üstə gəlinsin. Və iki belə xətt qoyacaq. Bu nə deməkdir? İsmail, bu nə deməkdir? Yəni, mən malı şəkilçisini deyil hissəsinə qoşmayacaq. Bu paralel xətt o deməkdir ki, biz ayrı yazılırıq. Malı, üstə gəl, mənzildə bağlayın. Deyil, üstə gəlirsin. Şəkilçisi. Əziz şagirdlər, məsələ bundadır ki, şax şəkilçisi gedib deyil hissəciyinlə dostluq edəcək və deyil hissəciyinə qoşulacaq. Deyil hissəciyinə qoşulacaq. Məsələn, yazaq. Sadə fiil seçək. Yazaq, oxumaq fiili. Oxu, fiil kökü, bizim birinci komponentimiz. Oxumalı, ikinci komponent. Deyiləm. Mən oxumalı deyiləm. İndi biz nə edirik? Oxu, fiil, kökü. İşidirsiniz səsimi? Kəklik, aç mikrofonu. Səsim necədir? Lövhə necədir? Kəklik, mikrofonu aç. Səs, lövhə necədir? Kəklik ucadan. Lövhə görünür, səs. Davam edək, bağla mikrofonu. Davam edək.
oxumalı deyiləm. İkinci komponent malı deyil bizim üçüncü komponentimiz. Əm isə dördüncü komponentimiz. Mən oxumalı deyiləm, sən oxumalı deyilsən, o oxumalı deyil. Şəfəq, mikrofonu aç qızım. Şəfəq, cəmdə sən davam et. Oxumalı feylini deyilnə davam et. Dəyiş. Biz oxumalı deyilik. Düzdür, qızım. Biz oxumalı deyilsiniz. Düzdür. Onlar oxumalı deyirlər. Aferin, təşəkkür. İndi onu, sənin dediyini, Şəfəqin dediyini mən yazacağım. Siz də tez-tez yazmağa çalışın. Boş dayanmayın. Məsələn, pozuruq. Mən yazacağım. Qəbul edək. Kim qoşulubsa indi, qəbul edək. Oxumalı deyiləm. Sən. O. Nə oldu? Tək bitdi. Təkdə, burada tək sözü yazın. Mən, sən, o təkdədir. Cəmdə nədir? Cəmdə nədir? Biz, siz, biz, siz, onlar. Davam edək. Sən yenə də oxu, üstə gəl malı, deyil, sən. Sən oxumalı deyilsən. O, oxumalı deyil. Üçüncü şəxsin təkinin şəxsonluğu yoxdur. Amma bunu siz düşüncənizdə saxlamalısınız ki, burada şəxsonluğu yoxdur. Biz oxu, hamısını oxu, oxu. Yazın ki, lövhəyə o tərəfə keçə bilin. Yenə də malı. Malı, yenə də malı, ikinci komponentimiz, üçüncü komponentdə ayrıca yazılacaq, deyil, deyil, vaxtımız getməsin, deyil. İndi qaldı şəxsonluğu. Siz oxumalı, biz oxumalı deyil, ik, siniz, siniz, oxumalı deyilsiniz, onlar oxumalı deyil. Lər. Belə bir dəyişmə əmələ gəldi. Belə dəyişmə əmələ gəldi. Birinci komponentlərimiz oxu, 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 fel kökü. İkinci komponentimiz malı şəkilçisi. Qeyd edim ki, malı şəkilçisi qrammatik şəkilçidir. Ümumiyyətlə, vacib şəklini düzəltmək üçün əlimizdə olan bütün şəkilçilər qrammatikdir. Amma fel özü düzəltmədirsə, onun tərkibində leksik olacaq. Deyilik, deyil, deyil, deyil və şəxs sonluğu. İndi sualım. Bütün şəxsin cəminin şəxs sonluğunu adı nədir? Mənə desin. Mənə desin, bu dəqiqə adlarınızı elə. Məhəmməd mənə cavab vermədi. Fidan, Fidan. Bu şəkilçi, hansı şəkilçi ilə amonimlik təşkil edəcək? Fidan. Bu şəkilçini oxu, qızım. Aç mikrofonu, Fidan. Fidan, mikrofonu aç. Bu şəkilçinin adı nədir? Yo, yo, bax buna dedim, sonuncuya, sonuncu. Mənim görsəm mi? Bax, sonuncu şəkilçi var, lər. O şəkilçi hansı şəkilçi ilə amonimdir? Əgər mən bu hissədə kitablar yazsam, bu şəkilçinin adı nədir? Bu şəkilçinin adı nədir? Kitablardakıların adı nədir? Neyillərdəkilərin adı nədir? Könül, açdım mikrofonu, Könül. Mənim burada onlardakı deyillər sözün axırındakı larlar onlara aiddir. Amma kitablardakı cəm şəkilçisidir. Düzdür. Bəs bunun adı nədir? Bu cəmdir. Çox təşəkkür. Bəs bunun adı nədir? O kanalda...
onlara aiddir de şəxs şəkilçisi. Şəxs şəkilçisi. Çox sağ ol, düzdür qızım. Bu feilə məxsus şəkilçidir, şəxsdir. Bu da ismə məxsus şəkilçidir, cəmdir. Onda bunlar nə təşkil edəcək? Gönül. Bunlar amonimdir, onlar... yoxsa sinonim? Onlar amonim. Düzdür. Düzdür, bunlar amonimdir. Hamınızın diqqəti üçün baxıram, əlinizi qalxızır Əyyub və digər uşaqlar. Düzdür, bunlar amonim şəkilçidir. Davam edək. Bizə nə lazım? Yaza bilərsiniz, mən deyəcəm. Qeyd. Deyil hissəciyi isimə, sifətə, əvəzliyə və digər əsas, hətta köməkçi nitqisəsinə qoşulacaq. Mənim üçün deyil, qoşmaya da qoşulacaq. Bu zaman vacib şəkli əmələ gəlməz. Hə, Xədicə, anladın məni? Başını tərpədəndə biləcəm. Yaxşı, Xədicə, deyil hissəciyini sifətə qoş. Mikrofonu aç, qızım. Deyil hissəciyini sifətə qoş. Xədicə, deyil hissəciyini... Deyil hissəciyini sifətə qoş. Flora, qoş. Mənimə. Əyyub, qoş. Mənimə deyil. Gözəl deyiləm. Mənim deyil. Gözəl deyil, düzdür. Yaxşı. Azər işləmişəm. Asiman, Gülay. Gülayda olan adam tanımadım. Burada bir kız görürəm. Adı oxuya bilmədim. Hə, sən de qızım. De, ayam, ayam, de. Sifə isimə qoş, deyil hissəciyini. Ayam, mikrofonu aç. Aydan, aydan, mikrofonu aç. İsimə qoş, deyil hissəciyini. Deyil hissəciyini isimə qoş. Mən dedim ki, deyil hissəciyi təkcə vacib şəkli yox, digər isimlərlə də işlənəcək. Gözəl deyil, şagird deyil, həkim deyil, o deyil, biz deyilik. Yəni, bu zaman vacib şəkli əmələ gəlməz. Mən müəllim deyiləm. Düzdür. Sən müəllim deyilsən, o müəllim deyil, biz müəllim deyilik. Düzdür. Bəli, bu zaman... Yalnız isimin xəbərlik şəkilçisinə qoşulacaq deyil. Yaxşı. Qənirə, Baytalova, Qənirə. Mürəkkəb fiil seçilsin. Mürəkkəb fiil seç. Mən gedib gəlməli deyiləm. Həli, başla. Altı şəxsdə dəyiş. Mən gedib gəlməli deyiləm. Sən gedib gəlməli deyilsən. O gedib gəlməli deyil, biz gedib gəlməli deyilik, siz gedib gəlməli deyilsiniz, onlar gedib gəlməli deyirlər. Düzdür. İlçin, aç mikrofonu. İlçin, Baytalova Qənirə nə yaratdı? Onun yaratdığı dəyişilmənin adı nə idi? Adlandırır. Qənirənin dəyişdiyi şəkilin adı nə idi? Bəli, vacib şəklinin. Vacib şəklin deyil hissəciyilə. Təsdiq idi, inkarı idi. İnkarı. Düzdür, inkarını yaratdı. Yaxşı, keklik. Mən istəyirəm, hamı danışsın, amma şəkilləri, adları yaxşı oxumadığım üçün, məsələn, Günel yazılıb, oğlan tanımıram. Günel yazılan pəncərədə. Açın mikrofonu. Bəli, bəli. Diqqətlə mənə qulaq az. Vacib şəklinin inkarının neçə üsulu mövcuddur? İki. Hansıdır? Ma və deyil. Ma mədə neçə komponent mövcuddur? Deyil də neçə komponent mövcuddur? Üç. Ma mədə üç, deyil də dört. Düzdür, tamamilə düzdür. Aferin. İndi ev işini qeyd edin. Hamı öz dəftərini açsın və ev işini qeyd etsin. Lövhəni pozmalıyam. Kimə aydın olmayan nəsə? Qalıbsa, mənə vaxtında desin. Kimin sualı varsa, əlini qalxılsın, ev işi yazmamışdan əvvəl. Kimin müəlliməyə sualı varsa, Əyyub, aç mikrofonu.
Yani. Siz orada biz oxumalı deyilik yazmışsınız. Onun üstündeki kvadrat nədir? İkin üstündə bir dənə yanında bu, kvadrat var. Bu? Yox. İki var ya yanındakı. Bəli, bu kvadrat. Bu üçüncü şəxsin təkimi boşdur. Şəxsonluğu olmuyor. Yoxdur. Yuvası var, evi, eşiği var ama boşdur. Ha, üçüncü şəxsin təkinin şəxsonluğu, şəxs şəkilçisi yoxdur. Sual üçün təşəkkür. Əgər sual bilməyəcəksinizsə və susacaqsınızsa, o sizə də, mənə də ziyandır. Bilmədiyiniz hər şeyi mənə Zoom vasitəsilə deyəcəksiniz. Pozun lövhəni. El işini qeyd edirik. 6 fiil, 2 sadə, 2 düzəltmə, 2 mürəkkəb. Biri təsdiqdə, vacib şəklində, o biri isə inkarda. Qeyd edim. Ev işi, 6 fiil, dəyişmək. Fiil, dəyişmək. Dəyişmək. Hansı şəkildə? Vacib şəklində. Üçü təsdiqdə. Bəli. Necə yəni? Şəxsə görə mən, sən, o, biz, siz, onlar. Və mənə komponentləri ayrıca yazasınız. Necə ki, mən kökü yazdım, üstə gəl malı yazdım, üstə gəl məyə yazdım, üstə gəl deyil yazdım, üstə gəl şəxsonluğu. Siz də mənə işləyib yazmaq lazım deyil. Mənə sizin qoşduğunuz komponent daha maraqlıdır. Sadə fiil, düzəltmə fiil, mürəkkəb fiil. Vacib şəklində dəyişin. Bəs mən bir feili, yoxsa 6 dənə feili seçəcəyik? 6 feilin içində 3-ü təsdiq, 3-ü inkar. Sadə feil olsun, düzəltmə feili olsun, mürəkkəb. Hamınız sadə feilin dalıca qaçmayın. Həm də beyninizdə yadınıza düşəcək ki, sadə feil hansıdır, düzəltmə feil hansıdır, baxasınız. Ev işi bu. Və dünən kim qoşulubsa arzu şəklinin mətnində. Mən sabah yox, həftənin birinci günü sizinlə Zoom vasitəsilə görüşəcəm və mən həftənin birinci günü arzu şəklinin ev işini və vacib şəklinin ev işini sizdən istəyəcəm və müstəqil işlərimiz olacaq. Ola bilsin ki, bizim hamıdan sual cavabımız olsun. Başqa indi ev şəklinə... Ev tapşırığına aid sualınız yoxdursa, mənə deyin. Arzu şəklinin ev işi, arzu şəklində aid olan fiilin iştirak etdiyi kiçik mətn düzəltmək idi. Dünənki ev işini deyim də sizə, mətn idi, mətn. Həmin mətnin içində arzu şəklində olan fiil olsun. Arzu şəklində olan fiillərdən istifadə etməklə. Amma hansı mətn? Sizin özünüz təşkil edəcəksiniz. Öz keyfinizə istəyən, özünüz elə bir hadisə, elə bir məlumat yazarsınız ki, mətn olsun. Orada ola bilər təsviri mətn, ola bilsin nəqli mətn, ola bilsin məlumatlandırıcı mətn, ola bilsin bizdə mühakimə mətn. Sizin özünüzdən asılıdır. İstənilən maraqlı, yadda qalan mətni seçəsiniz. Əlini qalxızan uşaq buyur, İsmail idi. Aç mikrofonu İsmail. Bəli, mənim. Oraya yazmışsınız ev tapşırığı olaraq 6 feil dəyişmək. Bəli. Onları həm cəmdə, həm təkdə dəyişəcəyik. Hər feil 6 şəxsdə. Tamamilə düzdür. Hər feil 6 şəxsdə özünü göstərəcək. Oldu mənim. Dedim. Məsələn, bunu bir feili 6 dəfə. Onda 6 dənə 6, 36 feil dəyişiləcək. Aydındır. Amma o fiilin hamısı sadə olmasın. Düzətmə də olsun. Oldu mənim. Fiyyət də hamısı da. Səsinizi eşitməyə. Bəli. Məmə, burada inkar fiili, inkar şəkilçi ilə də cəldəcəyik. Bəli. Üçünü təsdiqdə, üçünü inkarda. Onu əvvəldən demişəm. Hamısını təsdiqdə etməyin. Sizin seçiminizdən asılıdır. Ola bilsin düzətmə fiili təsdiqdə edin. Mürəkkəb fiili inkarda. Daha o sizin öz seçiminizdədir. Bəli, Şəfəq. Aç mikrofonu. Mənimə, bəs inkar şəklini mamə ilə düzəldəcək, yoxsa deyilmə? O da sizinə heç olmasa bir dənəsini mamə ilə eləyəndə ikincisini deyilmə elə. Yəni, sən biləsən ki, sənin iki üsulun inkarla mövcuddur.
Daha kimin sualı olacaq mənə? Arzu müəllimə, sizi Azərbaycan dili dərsinə saldığımız üçün əcalət çəkirik. Çox maraqla bizi dinlədiniz. Mikrofonu açın. Hamınızın fəal iştirakı mənə vacibdir. Sizin iştirakının sual cavabınız mənə çox stimuldur. Beləliklə, sualınız... Bəli, deyin. Allah sizdən razı olsun. Çox maraqlı, çox mükəmməl, gözəl. İzaha söz ola bilmək. Çox-çox bəyəndim mükəmməl şəkildə. O sınızlar yazılışda deyilmir, yazılır deyilmir. Onları, məsələn, mən də bildim. Maşallah. Buradan çox... Bizdə. Allah razı olsun. Deyənin, Əfsanə xanımın sinifinə çox təşəkkür edirəm. Arzu xanımın sinifinə, 6B-yə. Və qoşulmağa aktiv olun. Ola bilsin, nəsə alındı, nəsə alınmadı. Biz videonu zapis etmişik. Sizin WhatsApp qrupunuza yəqin ki, çalışacaq sağlar. Yəni, bu sınaqdır. Həftənin birinci günündən başlayacaq. Kimin nə sualı olsa, nə sözü olsa, deyin, çəkinməyin, yazın. Onsuz da vaxtımız bu oldu. İşimiz də sizsiz, sizdən önəmli işimiz yoxdur. Hər gün sabah dərsi alın. Bəli. Sabah dərsi var. Yox, həftənin birinci günü. Beşinci gün isə ədəbiyyatdır. Beşinci gün görüşərik. Saat 11-də. Sualınız yoxdursa, sağ olun, bağlantı sona çatsın. Təşəkkür. De, Əyyub, sualın qalıbsa, de. Tamara mənmə? Bəli. Mənim əyyub, üstə birinci, üçüncü, beşinci günlər olmur. Birinci, üçüncü gün ana dili, beşinci gün ədəbiyyat. 11 tamamda görüşürük. Tamara mənmə, 40 dəqiqəli deyil müddət. Bəli, bitib 40 dəqiqə. 40 dəqiqəmiz bitib. Yəqin onlar 5 dəqiqəni, 6 dəqiqəni bizə hədiyə verirlər. Dünən də müxtəlif müəllimlərdə 46 dəqiqə davam edib. İndi mən 46-cı dəqiqəmdəyim. Oldu, təşəkkür hamınıza, sağ olun. Çox sağ olun, Tamara mənim, sağ olun. Buyurun, sağ olun.